Salam, Aktual TV-nin hürmətli izləyiciləri. Bugün özünü milli fədai kimi təqdim edən Fuad Muradov adlı bir nəfərin şəhid analarının ünvanlarına təhqiramiz ifadə işlətməsindən danışırıq. Bu məsələ böyük rezonans doğurub, böyük qalmaqla səbəb olub. Amma məsələ haqqında sizdə tam təsəvvür yaransın deyə mən əvvəlcə Fuad Muradovun və yeri gəlmişkən o Qazaxlı Alek kimi tanınan 1-ci Qarabağ müharibəsinin iştirakçısının oğludur. Bax, həmin Fuad Muradovun mayın 31-i saat 18:12-də öz Facebook səhifəsindəki paylaşımı oxumaq istərdim. Fuad Muradov yazır. AXCP 2 nöqtə. Polislər niyə şəhid anasını mitingdə sürüyür? Cavabım belədir. 1. Şəhid anası hökumətdən pensiya alır. 2. Şəhid anası hökumətdən ev alır. 3. Şəhid anası yerli icra hakimiyyətlərindən torpaq alır. 4. Yazılmış qanunlardan kənar müəyyən güzəşlər alır. 5. Milli mənəvi dəyərlərimiz siyasında başda olur. Bütün bunlardan sonra Qazaxlılar demiş, şəhid anası mitinglərdə nə və çox-çox üzr istəyirəm hamıdan, çox-çox üzr istəyirəm xüsusilə şəhid analarından mitinglərdə nə atdırır? Şəhid anaları və ailələri bu hakimiyyət tərəfindən sosial məsələləri qarşılanırsa, nə üzlə hökumətə qarşı şuar səsləndirir? Deməli, oğlu mərdlik, kişilik simvolu olubsa, ailə xəyanət mi etməlidir? Əsl şəhid anaları öz dəyərlərini qoruyub saxlayır və o anaların əllərindən öpürük. Miting və ya digər siyasi marqalanlaşmış qruplardakı qeydirmə şəhid anaları xalqa xəyanət edir. Bu, Fuad Muradovun şəhid anaları haqqında yazdıqlarıdır. Mən qalmaqala səbəb olan sözü bir daha dilimə gətirmək istəmirəm, amma bu status şəhid analarının çox kəskin reaksiyasına səbəb oldu. Bunlardan bir neçəsinin səs yazıları var və gəlin bunları dinləyək. Sizdən xahiş edirəm, bir yanıqlı ana kimi bütün şəhid analarının adından, bütün analarının naləsindən sizə xahiş edirəm, sizə artıq dərəcədə yalvarıram. Bir ana kimi bütün anaların naləsi ilə yalvarıram sizə. Bu alçaq kimdir, bu hərif kimdir, bu vicdansız kimdir? Mənim səs yazımı, səsləndirməyinizi xahiş edirəm. Sizdən artıq dərəcədə. Biz yollar bağlıdır, analar gələ bilmirik. Artıq 70 yaşımız var, yollara çıxa bilmirik. Sizdən xahiş edirəm, bizim bu səsimizi, mənim bu səsimi dalğalandır. Mən şəxsən istəyirəm ki, Fuad Muradovun şəhidimizin anaları, ailələri barədə dediklərinə inanmayım. Çünki mən xalqıma, millətimə bunu yaraşdırmıram. Çünki o, Azərbaycan xalqının bir nümayəndəsidir. Bir Azərbaycan vətəndaşıdır. Şəhidinə bu qədərmi biganə yanaşmaq olar? Ona görə inanmaq istəmirəm. Amma Fuad Muradov və onu kimilər mütləq cəzalandırılmalıdır. Mütləq qanun qabağında cavab verməlidir. Şəhid müqəddəsdir. Şəhid başqalarının yolunda canını verən şəxsə deyilir. Fuad Muradov kimilərin yolunda canını, həyatını qurban verib, ailəsini, balasını başsız qoyub getməyib ki, Fuad Muradov indi onu təhqir eləsin. Çox ayıbdır bu. Çox ayıbdır şəhid ailələri olaraq. Mən Suraxanı rayon şöbəsinin şəhid ailələri cəmiyyətinin sədriyəm. Bizim 358 nəfərdən çox şəhidimiz var rayonumuzun. Bizim şəhid ailələri hamı bir nəfər kimi ərizələr yazıb, məhkəməyə müraciət eləyir.
Cənab Prezidentə müraciət edib, telegramalar vururuq. Fuad Muradov cəzalandırılmalıdır. Əgər bu belə olmasa, mən inanıram ki, şəhid ailələrinin həyata baxışı dəyişəcək. Mən belə fikirləşirəm. Çünki biz iki oğul itirən anaların ətrafındayıq. Onlar iki oğlunu aparıb torpağa qoyub və yaxud Qarabağda itkin, heç nə ölüsü, nə dirisindən xəbəri olmayan analar vətən sağ olsun deyir. Bəs axı şəhid cəbhəyə gedəndə, döyüşə gedəndə o ailəsini, anasını, körpələrini bu vətənin vətəndaşlarına əmanət eləyib gedib. Budur verilən dəyər, budur verilən qiymət. Mənə elə gəlirdi ki, şəhidin ailəsi, anası, övladı hər kəsə əmanət qoyulub. Çox təəssüf eləyirəm, çox təəssüf eləyirəm, amma mən inanıram ki, bu söhbətə birbaşa cənab prezidentimiz qarışacaq, Mehriban xanım qarışacaq, bu insan lazımi cəzasını alacaq. Bu kimdir? Bu hərif, bu alçaq, bu bir qeyrət, bu şərəfsiz, anası küçədə qalmış, namussuz qeyrətsiz kimdir? Bu haranın tulasıdır, haranın bir qeyrətidir, hansı ölkənin əclafıdır, vicdansızıdır, hansı ölkənin? Bu rəhbərlər, oturanlar kördür mu? Görmürlər mi? Kördürlər mi? Bir şəhid analarını, onun nə haqqı var bu sözlərlə təqqir eləmək? Nəyə baxır bu müdafiə naziri, hara baxır? Hara baxırsınız siz bilmirəm. Görün bu haranın alçağıdır, haranın vicdansızıdır, haranın bir qeyrətidir. Anası bacısı küçədə qalmış ki, şəhid analarını bu cür təqqir eləyir. Ha? Siz nəyə baxırsınız, niyə bunların qabağını almırsınız? Bundan sonra nə demək olar? Lazım idi belə ehtirazlar, belə kəskin reaksiyalar. Bütün bunlar Fuad Muradovun çıxışından sonra oldu. Amma Fuad Muradov bu ehtirazlardan sonra nə etdi? Əlbəttə, iki variant var idi. Birincisi, həmin ifadəyə görə Fuad Muradov üzr istəməli idi. İkincisi, öz sözünün üstündə dayanmalıydı və Fuad Muradov ikinci variantı seçdi və dünən iyunun 1-də saat 13:10-da cavab videosunu paylaşdı. Baxaq, Fuad Muradov nə deyib? Salam, əziz və hörmətli dostlar. Deməli, dünənləri bir status yazmışam. Hansı ki, doğru hesab etdiyim bir statusdur. AXCP-nin siyasi radikal müxalifətinin qeyd etdiyi bir şuar var ki, niyə Azərbaycan polisi şəhid analarını mitinglərdə sürüyür? Sürüyür, bu söz işlədirlər. Və mən onlara kəskin və net bir cavab vermişdim ki, şəhid ailəsi hökumətdən ev alır, hökumətdən pul alır, hökumətdən sosial problemlərin həlli üçün bütün yardımları alır və sonradan mitinglərdə hökumət əleyhinə şuar səsləndirirsə, yəni bu vətənin çörəyini, bu hakimiyyətin çörəyini yiyib onun üzünə ağ olmaq kimi bir şeydir. Və mənə zənglər gəlir ki, sən atdırır niyə deyirsən? Bir mən əcəb edirəm, atdırır. Həqiqətən də bu dövlətin, bu torpağın, bu vətənin çörəyini yiyib, sonra onun üzünə ağ olan kimliyindən, şəxsiyyətindən, statusundan asılı olmayaq, mitingdə nə atdırır? Yenə deyirəm mən. Mən heç bir şəhid ailəsini təhqir etməmişəm. Hansı ki, o siyasi radikal müxalifədə qoşulan, hansı ki, o siyasi radikal müxalifət də həmin o şəhid ailələrindən və Qarabağ qazilərindən istifadə edir. Hansı ki, hökumətimizin, və hökumətin deməyək, dövlətimizin güc strukturlarına ləkə yaxmaq məşğuldurlar. Hansı ki, şəhid ailələrini və qaziləri önə verməklə bufer zonası yaradırlar. Belə desək, torpeda zonası yaradırlar və onları önə verməklə və təbii ki, polis də burada icraçı bir orqandır və polis də belə deyə, əmri yerinə yetirən bir orqandır, konstitusiyamızı qoruyan bir orqandır, hüququmuzu qoruyan bir orqandır. O, artıq hüquq Qarabağ qazisi və şəhid ailəsi olduğu
kitabda yazılmır ki, o istənilən bir qanunsuzluq eləyə bilər, qanunsuz mitinglərə qoşula bilər, qanunsuz olaraq insanları belə deyək, süni ajataj yarada bilər. Olmaz. Və bu yüzdən dolayı da mən demişəm ki, və sözümün də arxasındayam, sona qədər də dururam və kimsədən, heç kimdən də çəkinmədən, o bəzi maşeniklər düşüb ortaya, dələduzlar düşüb ortaya ki, sən təhqir etmisən, kimi təhqir etmişəm? Hansı ki o mitingdə gedib buferini zona təşkil eləyən şəhid anaları, artistlər yalandan ki var, hansı ki onlar şəhid ailələri deyirlər, əslində isə onlar sadəcə olaraq oğluna şəhidlik statusu verilməyən ailələrdir ki, şəhidlik statusu tələb edirlər pensiyaya görə, müavinətə görə və həmin o siyasi, belə deyək də, radikal düşərgənin əlində oyuncaq olan insanlara səslənirəm ki, nə atdırırsınız həmin mitingdə və son damla qanıma qədər mən haqq sözümü, doğru sözümü hər zaman deyəcəm. Kimlər də mənə söyüş söyürsə, kimlər də mənə təhqir yazırlarsa, gəlsinlər, bax, mən Bakıdayam, istənilən vaxt telefon nömrəmdə, Facebookda var. Gəlsinlər, əgər kişidirlərsə, qeyrəti varsa, namusu varsa, ölü-diri sahibidirlərsə, evlad sahibidirlərsə, gəlsinlər, otursun qabağımda, desinlər ki, bax, budur məsələ. Heç birinin qeyrəti yoxdur məni söyənlər, namusu yoxdur, şərəfi yoxdur. Əgər kişiliklər çatırsa, gəlsinlər, otursunlar qabağımda, desinlər ki, bax, bu məsələyə görə sənə söyürük. Amma hansı ki, mən haqlıyam, mən doğruyam, mən düzəm və qanunun çərçivəsində mən bu sözümü işlətmişəm. Bəli, bugünkü günü hökumətdən pul alıb, hökumətdən yardım alıb, hökumətdən ev alıb, sonra da radikal müxalifətə qoşulub, polisə güc görsədən və dünya arenasında, güya Azərbaycanın milli mental düşüncəsində ki, polis şəhid anasını sürüyür bir fikir yaradan insanlar, bəli, bu xalqa xəyanətdir. Həmin insanlar nə atdırır mitingdə, əgər o şəhid anasıdırsa? Şəhid anaları var ki, səsi çıxmır. Şəhid anaları var ki, onun ayağından öpmək istəyirsən. Amma bunlar neynirlər? Artistlik, aferistlik, maşeniklik, dələduzluq edirlər ki, bu iş tutan şəhid ailələr. Hanı sizin şəhid ailələriniz? Niyə Adil Əliyevə siyasi mühacirlər, hansı ki şərəfsiz bir qeyrət yığını söyüş söyəndə, niyə biri bir ayağa qalxmadı? Niyə biri bir dəfə müdafiə eləmədi? Nəyə görə müdafiə? Adil Əliyev bu qədər şəhid ailələrinə, bu qədər vətənpərvər əlillərə, qazilərə nə qədər hörmət etdi? Birinin bir dəfə səsi çıxdı mı? Birinin bir dəfə cıqqırı çıxdı mı? Çıxa da bilməz. Çünki müəyyən insanlar var ki, hansı ki onların niyyətləri var ki, başqa niyyətlərdir. Saf niyyət deyil. Çalışdığı qədər, bacardığı qədər hökumətdən, dövlətdən, dövlət adamlarından istifadə eləsinlər və geri çəkilsinlər. Desinlər ki, eləməlidir, mənə borçludur, mən vuruşmuşam. Hə, vuruşmuşsunuzsa, mənim atamdan çox vuruşan yoxdur. Bugünkü günü mənim atam ev növbəsində 99-cu 2000-ci ildən dayanıb, hələ evini götürməyib bu adam. Onda mənim də səsim çıxsın, atamın da səsim. Adamda kişilik qeyrət olar. Gedib mitinglərə qoşulub siyasiləşmək insanın, belə deyək də, siyasi oyunbazlıq tribunasında aktrisa olmaq lazım deyil. İnsan gərək həqiqətən o şərəfli, ləyaqətli, şəhidli statusunu, məsuliyyətini dərk etsin. Şəhidlərimiz öləndə o məsuliyyəti bizə buraxıb gedir, ailəsinə verib gedir. O məsuliyyəti hər kəs sonuna qədər dərk etməlidir. Dərk etməyənlərsə, və belə açıq şəkildə mən hər kəsə öz sözümü deyəcəm. Kimlərsə bu sözü deməkdən qorxur, kimlərsə bu sözü deməkdən çəkinir ki, yox, şəhid ailələri üstünə gələr, ay belə falan filan qınaq, yox, olmaz. Necə yəni, sən bu hökumətin çörəyini yiyəcəksən, suyunu içəcəksən, evladının qan pulunu doya-doya yiyəcəksən, evlad acısı çəkirəm kimi özünü görsədib mitinglərə qoşulacaqsan, xeyr ola, o zaman hakimiyyətdən bu pulları alma, hakimiyyətdən evi alma, hakimiyyətdən qan pullarını alma, denən ki, mən qoşuluram siyasi, radikal müxalifətə, marginallaşmış qrupa, geçsən də onlar kimi, günüz axşama kimi barbar bağır. Nəyəsə dostlar, sözlərim bu qədər, inşallah lazım gələrsə, yenidən bir də canlı eləyəcəm, bundan bağlı geniş bir müzakirə aparacaq və hər kəsə də mən öz təşəkkürümü bildirəm. Kimlər ki, söhüş ritorikasından mənə qarşı istifadə eləyir,
həmin insanların anasını, arvadını, bacısını, körpəsini, ölüsünü, dirisini, hər bir şeyini, qədrini bilməyən insanlardır. Gəlsinlər, çıxsınlar qabağıma, desinlər ki, bax, sən busan, sən kişi oğlu kişi dörsən. Otursunlar, tək-tək mənlə söhbət aparsınlar. Çünki heç bir siyasi polemikada, heç bir siyasi debatda, heç bir, belə deyək də, hər tərəfli kişiliyi atributunu daşıyan söhbətdə də kimsə mənlə bu söhbətdə otura bilməz. Çünki mən haqqam, mən düzəm, mənim əqidəm də, mənim amalım da, mənim fikrim də, mənim sözüm də budur. Fikir verdinizsə, Fuad Muradov yenidən həmin sözü təkrarlayır. Və gördüyünüz kimi sözünün də arxasında dayandığını deyir. Fuad Muradov özünü dövlətin müdafiəçisi kimi göstərir və məhz bunu əsas gətirərək şəhid analarını təhqir edir. Özü də təkrar təhqir edir. Bugün Fuad Muradovun bu sözlərinə etiraz əlaməti olaraq şəhid anaları toplaşıblar və öz reaksiyalarını, öz mövqelərini bildiriblər. Və biz bura ona görə gəldik ki, gənclərimizə bir dərs olsun, gənclərimizə bir təbliğat olsun. Deyə bilək ki, oğul, bizim başımızın tacı şəhidlər, bizim qibləgahımız şəhidlər. Deyə bilək ki, gizlət, görməsinlər qoy göz yaşını, əyilmə, uca tut məğrur başını. Dünyanın ən cəsur vətəndaşını sən doğmusan, ey şəhidin anası. Eləsinə dil bulamağa kimsənin haqqı yoxdur. Mənim sözüm Fuad Muradovdur. Bax, oturmuşam, iki şəhid anasıdır, şəhid ailəsidir. Neçə illərdir xəstə şəhid övladına var. Bu da şəhid ailəsidir, bircə oğlu var. Namusla, qeyriyyətlə onu evləndirdindir, ailə sahibi elədir. Ək qurumsaq köpəy oğlu, şişsən, səni onsuz da tapacam, hər dolsan çıx qabağıma. Çıx qabağıma, görüm sən o şəhidlər haqqında nə demsən. Gəl mənim cavabımı ver. Gəlməsən, səni tapacam. Ay alçaq, ay şərəfsiz. Dedim, gəl. Bax, gəlməlisən, səni hər dolsa tutacam. Baxmayacam kimsən, nə... Tutulmağıma, ömürlük həbsə baxmayacağım. Sən çıx mənim qabağıma, özün öz əyəqi ilə gəl. Bütün bunlardan sonra mən bəzi məqamları vurğulamaq istərdim. Əvvəla, Fuad Muradov əgər dövlətin müdafiəsi üçün xidmət göstərmək istəyirdisə, buna nail oldu. Amma bu xidmət hamının gördüyü kimi ayı xidmət oldu. Əvvəl adama durub deyərlər ki, sən dövləti dövlətdən yaxşı müdafiə edə bilmərsən və dövlətin belə cılız, etik qaydalardan kənar, dövlətin imicinə zərbə vuran, onun imicini yerə vuran müdafiəyə ehtiyacı yox idi. Bu bir. İkincisi, Fuad Muradov Azərbaycan polisinin adını tez-tez çəkir və güya onu müdafiə edir. Nəticədə nə baş verdi? Əks effekt yarandı. Və məhz Fuad Muradovun bu çıxışından sonra şəhid anaları sərt çıxışlar etməyə başladılar. Polisin adından vəkillik etməyə ehtiyacı yox idi. Sən Azərbaycan polisinin nüfuzuna niyə xələl yetirirsən? Nəyə görə? Hansısa ehtiraz aksiyasına çıxmaq yaxud çıxmamaq istənilən vətəndaşla, o cümlədən şəhid anası olan vətəndaşla dövlət arasında həll olunan məsələdir bu. Bu məsələyə heç kimi müdaxilə etməyə haqqı yoxdur, o cümlədən Fuad Muradovun. Fuad Muradov, niyə buna daxil edirsən? Bu məsələyə sənin nə adiyyətin var? Əgər şəhid anası qanunu pozursa, polis
lazımi tədbirleri görür ve bu zaman Fuad Muradov'un da məsləhətine ihtiyaç duymur. Mən indiyə kimi eşitməmişəm və indiyə qədər düşünmürəm kimsə eşitsin ki, Azərbaycan polisi şəhid anasına çox-çox üzr istəyirəm bir daha hamıdan, xüsusilə şəhid analarına. Mən indiyə qədər eşitməmişəm ki, Azərbaycan polisi desin ki, burada nə atdırırsan? Belə sözü xanıma qarşı, anaya qarşı, özü də şəhid anasına qarşı işlətmək üçün gərək kişi olmayasın. Bu iki. Üçüncüsü, Fuad Muradov tez-tez atası Qazaqlı Alik haqqında, atasının müharibədə iştirakı haqqında danışır. Əvvəla Qazaqlı Alikin 1-ci Qarabağ müharibəsində fəaliyyətinə münasibət bir mənalı deyil. Bu bir. Amma bu başqa mövzunun söhbətidir. Bir də ki, Qazaqlı deyib, bu məsələyə Qazaqlıları qatmağa da ehtiyac yoxdur. Yol verilməzdir bu. Qazaqlılar qeyrətli insanlardır və millətin, o cümlədən şəhid analarının yolunda canlarını veriblər və indi də canlarını verirlər. Kimliyindən, düşüncəsindən asılı olmayaraq. Digər tərəfdən, dünən Fuad Muradovun qardaşı çıxıb dedi ki, ailə Fuad Muradovun bu çıxışından sonra ondan imtina edib. Bu çıxışa görə, bu sözə görə. Və ona görə də bundan sonra yalnız onu demək olar ki, sən get, öz ailənlə olan problemləri həll elə. Sənin başqasının, cəmaatın, xalqın anası ilə bacısı ilə nə işin qalıb? Niyə təhqir edirsən? Ümumiyyətlə, Fuad Muradova kim hüquq verib ki, şəhid analarını təhqir etsin? Şəhid anası sözü iki sözdən ibarətdir. Şəhid və ana. Deməli, Fuad Muradov həm şəhidlərimizi, həm də onların analarını təhqir etmiş oldu. Hələ üstəlik də deyir ki, kim anasına, bacısına, nə bilim, körpəsinə hörmət edirsə, gəlsin onun qabağında otursun desin ki, sən səhv etmisən. Ay Fuad Muradov, sən bu sözü deyəndə gedib şəhid analarının qarşısında oturub dedin ki, siz durun oradan nə bilim neyin? Sözün bir tərəfini deyəndə o biri tərəfini də düşünmək lazımdır. Sən oturdun, sadəcə status yazdın. İndi də maşında oturub nəyəsə münasibət bildirirsən. Sən bu sözü deyəndə şəhid anasının qarşısında oturmamışdın. Şəhid anasının qarşısında bu sözü deməmişdin. Əgər belə kişilikdən, nə biləm, insanda olan o, deyirsən ki, duxu o varsa da gəlsin qarşımda otursun. Duxun varsa, ged şəhid analarının qarşısında otur, o sözü dey. De və üstündə də dayan. Nəticəsinə baxarıq. Yəni, bu sözün bu tərəfini deyəndə, o biri tərəfini də düşünmək lazımdır. Və mən bir məqamda demək istəyirəm, gedib o xarici ölkələrdə gizlənib Azərbaycan millətini təhqir edənlərlə sənin, ay Fuad Muradov, heç bir fərqin yoxdur. Heç bir fərqin. Və tez-tez də deyirsən ki, sən milli fədaisən, o, nə bilim, sənə də hansısa bir işarə vurursan, əvvəla milli fədai qadını təhqir etmir və ümumiyyətlə kimisə təhqir etmir. Milli fədai millət yolunda özünü fəda edir. Təhqirami statuslar yazmır. Bu işlə ümumiyyətlə məşğul olmur. Fədai ümumiyyətlə demir ki, mən fədaiyəm. O, sadəcə fədailik eləyir. Millət ona deməlidir ki, sən fədaisən. Mən hələ eşitməmişəm ki, kimsə desin ki, Fuad Muradov milli fədaidir. Başqa şeyləri eşitmişəm, amma bu sözü eşitməmişəm. Və son sözüm.
Bunu həmişə demişəm, deyirəm və bundan sonra da deyəcəm. Söyüşlə danışan adam mədəniyyətsiz, mərfətsiz adam olar. Əgər sözünü kişi kimi etik qaydalara uyğun deyə bilmirsə, qabiliyyəti ancaq insanı təhqir etməyə çatırsa, yazıqlar olsun belə insana. Və belələri nə cəmiyyətə, nə polisə, nə də dövlətə lazımdır. Allah şəhidlərimizə rəhmət eləsin və hər bir şəhid anasının əlindən ayrı-ayrılıqda öpüb o əlləri alnıma qoyuram. Salamat qalın.